Talış dağlarının zirvəsində füsunkar təbiəti, zəngin flora və faunası ilə seçilən bu diyar Azərbaycanın ən turistik bölgələrindən biridir. Bu şəhərin daş dövrünə aid qədim yaşayış məskənləri, 120 min illik yaşa sahib mağaraları insanda heyrət yaradır. Neçə-neçə sivilizasiyaların şahidi olan, dünyanın qədim bir parçası sayılan Lirik. Hər il bu bölgəyə gələn turistlərin sayı yerli əhalinin sayından qat-qat çox olur. Başı buludlara dəyən qarlı dağları, bir-birindən heyrətamiz şəlalələri, təmiz havası, saf və xeyrxalq insanları, zəngin tarixi, şəfalı suları bu bölgəni uzun ömürlər diyarına çevirib. Biz Azərbaycanda cənnətin bir parçası sayılan Lirikdəyik. Salam Lirik. Uzun ömürlər diyarı sayılan Lirikə aparan yollar, yol boyu göz oxşayan mənzərə, gah buludlu, gah günəşli olan təbiət İlk görüşdən sizi özünə heyran eləyəcək. İstənilən fəsildə Lirik təbiətində nə isə yeni bir şey kəşf edə biləcəksiniz. Talış dağlarının ən hündür zirvələrinə sahib çıxan, bənzərsiz təbiəti ilə öyünən bu bölgənin təmiz havası və şəfalı suyu uzun ömürlüyün əsas səbəblərindən sayılır. Lirik rayon kimi 1930-cu ilin avqust ayında təşkil edilib. 1938-ci ilə qədər Zuvant rayonu adlandırılıb. 87 minə yaxın əhalisi, 161 kəndi olan Leriklə paytaxt Bakı arasındakı məsafə 305 kilometrdir. Lirik rayonunun adı haqqında müxtəlif rəylər və mülahizələr mövcud olsa da, indiyə qədər bu adın dəqiq izahı yoxdur. Lirikdə yağıntının miqdarı çox olduğundan ilin əksər ayları yağıntılı olur. Xalq arasında lik sözü yağmurlu, çiskinli hava mənasında işlənir. Lirikin adı ilə bağlı bir versiyada belədir. Daha bir versiyada isə lirik sözü təbiətin harmoniyası kimi izah edilir. Buranın təbiətinin əsrarəngliyi, hava şəraitinin gün ərzində bir neçə dəfə gözlənilmədən dəyişməsi də belə bir variantı meydana çıxmasına təkan verib. 18-19-cu əsrdə məşhur fransız arxeoloqu Jacques de Morgan apardığı arxeoloji qazıntı zamanı buranı arxeoloji cənnət adlandırıb. Tədqiqatlar zamanı arxeoloq qiymətli tarixi eksponatlar aşkar eləyib. Deyilənə görə Morgan Lirikdə apardığı arxeoloji qazıntılar zamanı qəbirlərdən tapdığı bütün maddi mədəniyyət nümunələrini özü ilə Fransaya aparıb. Həmin eksponatlar indi də Fransanın Saint-Germain və Louvre muzeylərini bəzəyir. Hətta deyilənə görə arxeoloq tapdığı 80 kilogram qızıl və 40 kilogram gümüş əşyaları da özü ilə aparıb. Lirik Talış silsilə dağlarının əhatəsində yerləşir. İranla sərhəd boyu Talış silsiləsi, bundan şimalda Peştəsər silsiləsi, ərazinin şimalında isə Buravar silsiləsi uzanır. Talış və Peştəsər silsilələri arasında Zuvan çökəkliyi yerləşir. Ən yüksək zirvələri Kömürgöy 2492 metr və Qızyurt zirvəsidir. Qızyurt dəniz səviyyəsindən 2438 metr yüksəklikdə yerləşir. Qızyurt zirvəsi Mistan kəndi ərazisindədir. Buradan Kömürgöy zirvəsini də seyr eləyə bilərsiniz. Kəndin əhatəsində yerləşən digər zirvələr onu hündürlükdə olmasa da, o zirvələrdən görünən mənzərə eyni heyrəti yaradır. Mistan kəndindən İran ərazisində yerləşən Savalan dağını və qonşu rayon olan Yardımlının kəndlərini aydın görmək olur.
Lerik'in qədim və gözəl kəndlərindən biri də Mistan kəndidir. O, dağların əhatəsində yerləşir. Talış dağ silsiləsinin buradakı istənilən zirvəsinə çıxsaz, həm Mistan kəndini, həm də uzaqdan görünən başı qarlı Savalan dağını görə bilərsiniz. Əgər hava yaxşı olsa, buradan Xəzər dənizində görmək şansınız var. Dağ turizmi sevənlər heç olmasa bir dəfə bura gəlib onu kəşf eləməli. Lerikin ən qədim kəndlərindən biri olan Mistan yer, məntəqə, çay və kənd adlarıdır. Mistan adına qonşu İran, Türkiyə, İraq və Suriya dövlətləri ərazisində də rast gəlmək olur. Ən maraqlısı odur ki, dünyada mövcud olan Mistan adlı bütün məntəqələr dağlıq ərazidə yerləşir. Mistan adının daha bir mənası isə mislər kimi də tərcümə olunur. Vaxtilə kənd əhalisi əsasən dəmirçilik, misçilik, zərgərliklə məşğul olublar. Hal-hazırda Mistan kəndinin əhalisi təxminən 150 nəfərdir. Kənd sakinlərinin gülərüzlüyü və qonaqpərvərliyi sizdə xoş təəssürat yaradacaq. Talış dağlarında olan Mistan silsiləsi sizi özünə biganə qalmağa qoymayacaq. Onda qeyd edeyim ki, dağ turizmini sevən turistlər tez-tez bu silsiləyə səfər eləyirlər. Mistan silsiləsində hündürlük təxminən 2100-2300 metrdir. Yerli sakinlərinin söylədiyinə görə vaxtilə bu dağlarda karvan yolunu kəsən qaçaqlar məskən salıblar. Lerikin diqqət çəkən və mənzərəli kəndlərindən biri də Kələxan kəndidir. Kələxan kəndinin əhalisi Türk-Afşar tayfalarıdır. Əhalisinin sayı 444 nəfərdir. Kənd əhalisi Cənubi Azərbaycanın Sərab vilayətindən köç eləyiblər. Kələxan kəndi şərqdən Qala dağı, qərbdən Şahmaruçay dağı ilə əhatə olunub. Yerli əhali bu təbii və qeyri-adi pillələrdən, sütunlardan ibarət olan dağa Kələxan qalası da deyir. Düzbucaqlı sütunları sanki xüsusi dəzgahla bir-bir hamarlayıb və əllə üst-üstə düzmüsən. Sanki insanın yaratdığı sənət əsəridir. Bu təbiət möcüzəsi adamı özünə heyran eləməyi bacarır. Biz Lerikin Kələxan kəndinin ərazisində yerləşən Kələxan qalasının tam zirvəsindəyik. Buradan Lerikin kəndlərinə və ətrafa çox gözəl bir mənzərə açılır. Və ən əsası buradan Savalan dağı aydın görünür. Unikal görünüşə malik Kələxan qalası və ya Qala dağı turistləri özünə cəlb eləyir. Yay aylarında buranı minlərlə insan ziyarət eləməyə gəlir. Bu dağdan ətrafa açılan mənzərə onu görmək istəyənlərin sayını hər il artırır. Kələxan Zuvan zonasının mərkəzindədir və ən böyük kənddir. Tədqiqatçılara görə kəndin adı Güclü Ayxan mənasındadır. Lerikin tək zirvələri, qalaları deyil, onun şəlalələri də bu bölgənin vizit kartıdır. Lerikin mərkəzinə gedən yolun üstündə, yoldan təxminən 600 metr aralıda Sevəkaran şəlaləsi var. Şəlaləyə gedən yolda görəcəyiniz mənzərə yarım saatlik yolunuzu 2 saat uzadacaq. Çünki hər addım ayaq saxlayıb, ətrafı seyr eləmək, təbiət gözəlliyindən həzz almaq və şəkil çəkdirmək istəyəcəksiniz. Bu isə xeyli vaxt aparır. Şəlalə Sivəkaran kəndində, Lənkaran çayının sahilində, Peştəsər silsiləsinin ətəyindədir. Sivəkaran talış dilində almalar evi mənasını verir.
Tarixçilərin məlumatına görə 1941-1945-ci illərdə müharibə dönəmində döyüşən əskərlərə bu kənddən almalar göndəriblər. Kənd turizm üçün çox əhəmiyyətli bölgədə yerləşir. İstər Sivəkaran, istərsə də Lerikin mərkəzinə yaxın ərazidə, Bibioni kəndində yerləşən, elə kəndin adı ilə də çağırılan Bibioni şəlaləsinə gedəndə hərdən sağda baxın. Burada da ətraf mənzərədən alacağınız həz vaxtınızı çox alacaq. Bibioni şəlaləsi Lerikin digər görməli yaraşıqlı yerlərdən biri kimi xüsusi diqqətə layiqdir. Belə bir təbiət gözəlini emosiyasız seyr eləmək mümkün deyil. Bibioni talış dilində heyvalı bulaq mənasını verir. Daha bir mənası isə xanım bulağıdır. Kətdən şəlaləyə 500-600 metrlik yol var. İstər kəndi olsun, istərsə də şəlaləyə gedən yol hər ikisi çox mənzərəlidir. Bütün fəsillərdə yaraşığını, cazibəsini qoruyub saxlayan formasına görə fərqli olan hər iki şəlalə Lerikin təbiətinə xüsusi rəng qatır. Şəlalə mövzusuna birazdan bir də qayıdacaq. İndi isə Lerikin ən məşhur kəndlərindən biri ilə tanış olmağa gedirik. Lerikin qədim tarixə və gözəl təbiət mənzərəsinə sahib olan kəndlərindən biri də Cəngəmiran kəndidir. 1500-ə yaxın əhalisi olan Cəngəmiran kəndi Lerik şəhərindən 1 kilometr aralıda, dağlıq ərazidə yerləşir. Cəngəmiran kəndi Talış mahalının ən qədim kəndlərindən biridir. Kəndin adı tarixi mənbələrdə 12-ci əsrdən bu yana çəkilir. Orta əsrlərdə burdan şərq ölkələrinə karvan yolu olub. Kəndin adı döyüş yeri, cəng meydanı mənasında izah edilir. Belə güman olunur ki, kəndə bu adı Əmir Teymurun qoşunu ilə gedən müharibələrə görə verilib. Digər tarixçilərin fikrincə isə Cəngəmiran adı Babəkin 9-cu əsrdə ərəb işğalçılarına qarşı Talış dağlarını apardığı döyüşlərdən birinin məhz bu kəndin ərazisində baş verdiyinə görə verilib. Cəngəmiran kəndi çox səfalı və mənzərəli yerdir. Onun ərazisində çox yaşlı və nəhəng ağaclar var. Bu ağaclar hal-hazırda dövlət tərəfindən qorunur. Kəndin qırağında yerləşən maddi mədəniyyət nümunələri ilə zəngin Xəlifə Zəkəriyyə qəbristanlığı sübut eləyir ki, bu kəndin tarixi çox qədimdir. Tarixi mənbələrə görə yerli sakinlər çox döyüşkən olub. Hərb sənətini yiyələniblər. Məhz bu səbəbdən əksər qəbir daşlarının üstündə hərbi sursatların təsviri var. Hətta deyilənə görə Əmir Teymurun nəvələrindən biri də bu qəbristanlıqda dəfn edilib. Bu ərazidəki qoç fiqurlu və insan başına bənzər heykəllərin əksəriyyətinin son tunç, erkən dəmir dövrünə aid olduğu bildirilsə də, aralarında qızılbaşların da qəbirlərinin olduğu deyilir. Qədim zamanlardan ibtidai insanlar dağların ətəklərində mövcud olan təbii mağaralardan yaşayış məskəni kimi istifadə ediblər. Lerikin təbii mağaralarından bəzilərinin hətta Tunç dövründən də əvvələ aid olması ehtimal edilir. Lerik dağlarında eramızdan əvvəl 3-2 minilliklərə aid maddi mədəniyyət abidələri mövcuddur. Zuvant dövlət qoruğu ərazisində düz yolun qırağında Buzeyr mağaraları var. Bu mağaralar daş dövrünə aid yaşayış məskənləridir. Onların dərinliyi 3-5 bəzilərində isə 20 metrdir. Buzeyr mağaralarının sayı təxminən 7-dir. İkisi dağın başında yerləşir və onların qəribə adı var. Göyərçin və Cin mağarası.
Azərbaycan ərazisində daş dövrünə aid olan ən qədim yaşayış məskənlərindən sayılan bu ərazidə daha bir neçə mağara var. Mağaraların giriş qapısı kiçik olsa da, içərisinin hündürlüyü 2-3 metrdir. Arxeoloji qazıntılar zamanı mağaradan tunç və neolit dövrünə aid gil qabların qırıqları aşkar olunub. Mağaraların görünüşü ilk baxışdan maraq yaradır. Burada ibtidai insanların necə yaşadığını təsəvvür edə biləcəksiniz. Bu təsvir sizi çox uzaqlara aparacaq. Belə bir mənzərəni tək kinolarda deyil, realda da lirike gəlib görə bilərsiniz. Mağaraların yerləşdiyi Zuvant qoruğu və ya dövlət yasaqlığı digər mağaraları görmək üçün dağı qalxdıqca bütün gözəlliyini sizə nümayiş etdirəcək. Talış və Peştəsər dağ silsiləsinin arasında özünə məxsus flora və faunaya sahib olan Diyabar çökəkliyi, Zuvant yasaqlığı sizi çox heyrətləndirəcək. Sahəsi 15 min hektar olan Zuvant Dövlət Təbiət Yasaqlığı 1969-cu ildə yaradılıb. Yasaqlığın bir hissəsi Lerik rayonuna aiddir. Burada Talış dağlarına xas olan fauna qorunur. Bu mağara Büzeyir mağaraların 6-cısıdır. El arasında ona göyərçin mağarası deyirlər. Çünki adətən yazda burada göyərçinlər olur. Mağaranın dərinliyi təxminən 20 metrə yaxındır. Arxeoloji qazıntılar zamanı buradan çoxlu sayda daş dövrünə aid ov və məişət əşyalar tapıblar. Göyərçin mağarasına böyük mağara da deyirlər. Bu da təbiidir. Çünki o həqiqətən də çox böyükdür. Hündürlüyü 10, eni isə 12-15 metrdir. Lerik-Zuvant yolunun üstündə yerləşən bu mağara dəniz səviyyəsindən 1500 metr yüksəklikdədir. Mağaraya gəlib çıxmaq çox rahatdır. Bələdçilərin köməyi ilə bura hər gün minlərlə müxtəlif yaşda yerli və xarici turistlər gəlir. Turistlər üçün daha bir maraqlı mağara adı çox qəribə səslənən Cin mağarasıdır. O, böyük mağaradan 30 metr yuxarıda yerləşir. Mağaraya qalxmaq üçün dağın sıldırımlı döşü ilə dırmaşmaq lazımdır. Mağaranın girişi torpaq çöküntüsü ilə doludur. Ona görə içəri daxil olmaq biraz çətinlik yaradır. Keçmişdə insanlar belə nəql edirdilər ki, bu mağarada od qalayanda cin üfürüb onu söndürür. Ona görə də ona bu adı veriblər. Cin mağarası. Əslində cin mağarasında odun sönməyinin səbəbi oksigen çatışmamazlığıdır. Onun girişi olsa da çıxışı yoxdur. Girişi balacadır, amma içərisi çox hündür və dərindir. Bura gəlib çıxmaq digər mağaralara nisbətən daha çətindir. Amma dağ turizmi sevənlər üçün bu əla seçimdir. Cin mağarasının dərinliyi 20 metrə yaxındır. Girişdə hündürlük 1 metr yarım, qutaracaqda isə 2 metr yarımdır. Lerik ərazisində 200-dən çox təbiət və tarixi abidə, o cümlədən 20 memarlıq, 25 arxeoloji, 78 dekorativ və tədbiqi sənət abidəsi var. Onların içərisində ən qədim yaşayış məskəni kimi tarixə düşən Büzeyir mağarasıdır. Bu qədim mağaranın yaşı 130 min il olduğu ehtimal olunur. Dəniz səviyyəsində 1700 metr yüksəklikdə yerləşən Büzeyir mağarası Azərbaycanın Xocavənd rayonu ərazisində yerləşən Azıq mağarasından sonra yaşına görə ikinci mağara hesab edilir.
Tədqiqatçıların fikrincə, burada ibtidai insanlar paleolit dövrünün orta mərhələsində, yəni 120-130 min il bundan əvvəl məskunlaşıblar. Mağaraların yerləşdiyi Büzeyir kəndi Talış dağlarının dərinliyində, Zuvant mahalının şimal qutaracağında yerləşir. Kəndin ərazisinin 80% dağ və qayalardan ibarətdir. Büzeyir kəndinin ən hündür yeri dəniz səviyyəsindən 2000 metr yüksəklikdədir. Hal-hazırda təxminən 350 nəfər əhalisi olan Büzeyir kəndinin ərazisində və ətrafındakı müxtəlif dövrlərə aid abidələrin olması bu bölgədə insanların məskunlaşma tarixinin min illiklərlə ölçülə biləcəyindən xəbər verir. Kəndin adı yerləşdiyi təbii coğrafi şəraiti özündə əks etdirir. Hər tərəfi sıldırım qayalarla əhatələnmiş Büzeyir adı dağətəyi sahə mənasında izah olunur. Daha bir mənbədə isə keçi saxlanılan yer mənasını bildirir. Kəndin ətrafındakı dağları seyr elədikcə, mağaraların sayının çox olduğunun şahidi olursan. Bu dağlarda addım başı bir mağara kəşf eləmək mümkündür. Onlar ölçü və formalarına görə bir-birindən fərqlənirlər. Lirikdə hara baxsanız gözəl təbiət, zəngin tarix görəcəksiniz. Onun təbiət abidələri isə insanda heyrət yaradır. Belə bir abidələrdən biri də Dəlik dağın zirvəsində yerləşən gördüyünüz bu dəlikdir. O, dağın bir tərəfindən digər tərəfinə keçmək üçün təbii yoldur. Məhz bu nəhəng dəliyə görə bu dağı Dəlik dağ adlandırırlar. Bu boşluq yerli sakinlərin Bizzey dediyi Büzeyir sıra dağlarının təbiət möcüzəsi sayılır. Burada dağın cənubundan şimalına bir dəhliz açılır. Qədim Büzeyir mağarası da bu dəliyin yanındadır. Bu dəlikdaş Büzeyir kəndinə olan yolu 1,5 km qısaldır. O göründüyündən də böyükdür. Dəliyin hündürlüyü və eni təxminən eyni ölçüdür, 15-17 metrdir. Dəliyin üst hissəsində qayanın qalınlığı 13 metrdir. Bir üzündən o biri üzünə olan məsafə isə 20 metrə çatır. Dəlikdaş dənizə açıldığından daima havanı sorur. Nəticədə burada həmişə külək olur. Çox güman ki, dəliyin yaranması və bu ölçüyə çatması da bu hava cəryanı ilə bağlıdır. Dəlikdaş təbiət möcüzəsini gəlib görmək o qədər də çətin deyil. Dağ turizmini sevənlər üçünsə bu əla marşrutdur. Lerikin turistik kəndlərindən biri də Qələbindir. Qələbin kəndinin adı Qala Altı, qalanın dibi mənasındadır. Kəndin yerləşdiyi coğrafi mövqe də bunu təsdiq eləyir. Kənd qədim Zəməqalanın ətəyində yerləşir. O, yerli əhali arasında Qala Altı da adlanır.
Qələbin kəndinin vizit kartı onun ecazkar təbiət mənzərəsi və heyrətamiz şəlalələridir. Talış dağlarının zirvəsində olan Qələbin şəlaləsi yuxarı və aşağı şəlalələrdən ibarətdir. Şəlalənin mənbəyi dəniz səviyyəsindən təxminən 1000 metr yüksəklikdədir. Lerikdə şəlalələr o qədər çoxdur ki, ona şəlalələr diyarı deyirlər. Onun ən gözəl şəlalələrindən biri də Qələbin şəlaləsidir. O, Qələbin kəndinin ərazisində yerləşir. Hündürlüyü təxminən 60 metrdir. Çox heyrətamiz bir görüntüsü var. Lerikə səyahət eləyəndə hökmən Qələbin şəlaləsini kəşf eləməyə gəlin. Çığırlarla gəlib görəcəyiniz aşağı Qələbin şəlaləsi ilk görüşünüzdə sizi valeh eləyəcək. Yerli bələdçimiz Qadirin sözlərinə görə bu şəlaləni görmək üçün bura gələn turistlərin sayı hər il artmaqdadır. Burada siz bolluca şəkil çəkdirə və ətraf mənzərədən həzz ala bilərsiniz. Qələbin şəlalələri bir neçə mərtəbədən ibarətdir. Bura aşağı Qələbin deyirlər. Yuxarı Qələbin şəlaləsinə nisbətən bura gəlib çıxmaq daha rahatdır. Amma bütün halda istər yuxarı, istər aşağı Qələbin şəlalələrini görmək istəsəz, yerli bələdçilərin köməyindən istifadə edin. Əks halda aza bilərsiniz. Möhtəşəmdir. Yol boyu xırda-xırda onlarla şəlalələr görəcəksiniz. Bu isə səfərinizə xüsusi rəng qatacaq. Çayrut kəndində yerləşən şəlalə də Lerikin məşhur şəlalələrindən biridir. Çayrut sözünün mənası çay kəndi, çaylı kənd mənasındadır. Çox səfalı kənd olan Çayrut hər fəsildə gözəldir. Çayrut şəlaləsi bölgənin ən böyük şəlaləsi sayılır.
Yerli sakinler ona qələşölə də deyirlər. Bu şəlaləni görmək o qədər də asan məsələ deyil, amma mümkündür. Gözəl mənzərəsi olan qələşölə şəlaləsinə turistlər üçün piyada marşrutla turlar da təşkil olunur. Bu əzəmətli şəlaləni görüb ondan həzz almağa dəyər. Şəlalələr, onları əhatə edən təbiət, mənzərəli yollar o qədər gözəldir ki, adamı sehrinə salır və sən uzun müddət bu sehirdən ayrıla bilmirsən. Hər şəlalə ilə görüşdən aldığın təəssürat ömürlük yaddaşı yazılır. Belə bir təbiəti kəşf eləmək gözəldir. Səfəvilərin hakimiyyəti illərində Şah İsmayıl öz inanılmış adamlarını Lerik rayonu ərazisinə də göndərmişdi. İndi əhalinin ziyarətgaha çevirdiyi Bobagil məqbərəsi də o dövrlərin yadigarıdır. Lerikdə Azərbaycanda məşhur olan bir çox ziyarətgahlar var. Onlardan biri də Bobagil və ya Babagil türbəsidir. Bu türbə Lerikin mərkəzinə gedən yolun qırağında yerləşir. Onun ətrafında 15-ci əsrə aid qəbristanlıq da var. Babagil sözünün mənası gilanlı baba deməkdir. Deyilənə görə 7-ci İmam Musa Kazımın nəvəsi burada dəfn olunub. Hər il minlər inanclı insanlar bura onun ziyarətinə gəlir. 15-16 əsrin yadigarı olan bölgənin ən tanınmış ziyarətgahı Babagil yerli və xarici turistlərdə çox maraq yaradır. Zamanəsinin böyük alimi olan Nizaməddin Əmir Şahsevər Gilani Kəskərinin 7 qardaş olduğu deyilir və tayfası ilə birlikdə Babagil adlandırılmışdı. Buna görə də 7 qardaşa və tayfasına xitabən onların başçısının adı ilə Babagil deyirdilər. Alimin həyat və fəaliyyəti dövrü sufilik ideyalarının Azərbaycanda yayılmağa başladığı ilk dövrə aid edilir. Xüsusi günlərdə Babagil türbəsini dünyanın çox yerindən minlərlə inanclı insanlar ziyarət eləməyə gəlir. Məqbərəni daş qoç fiqurları, günbəz və günəş şəkilli başdaşları dövrəyə alır. Bu qəbristanlıqda yaşı yüzü keçmiş insanların da qəbirləri var. Lerik bölgədə uzun ömürlü sakinləri ilə də məşhurdur. Planetin ən qocaman sakini, adı Guinness-in rekordlar kitabında düşən Şirəli Müslümov da bu dağlarda 168 il ömür yaşayıb. Dağlar qoynunda yerləşən Lerikdə vaxtı ilə 500 nəfərdən çox uzun ömürlü insan olub. Elə buna görə də Uzun Ömürlər Muzeyi məhz Lerikdə yaradılıb. Müasir arxitektura elementlərindən istifadə edilməklə inşa edilən muzeydə yaşı 100-dən yuxarı olan 50-dən çox Lerikli haqqında maraqlı məlumatlar yer alıb. Lerikdə 40 hektardan çox meşə massivi var.
Dağ meşələri palıd, vələs, fındıq, qızıl ağac, dəmir ağacla zəngindir. Təbii mineral sular, sərin bulaqlar, iri dağ çayları bu yerlərə xüsusi yaraşıq verir. Təbiəti daha da gözəlləşdirir. Lerikin uzun ömürlər diyarı kimi tanınmasına da səbəb bu yerlərin saf və sakit təbiəti, təmiz havasıdır. Vaxtı gəlmiş fərəgül zərləri heyrətdə olar. Tutulub xanların pərdəyi zülmətdə olar. Hala gün gərdişi rəqasat qadınlar kimidir. Qoy dolansın hala biraz da mehlətdə olar. Öküz üstünlük edər, şir daha cavlatdə olar. Lerik təbiətdə, Lerik muzeydə, Lerik hər yerdə, hər bir dövrdə gözəl bölgədir. Hələ təxminən 2 əsr öncə, yəni 19-cu əsrdə məşhur fransız yazarı Aleksandr Düma da Qafqaza səfər eləyəndə Lerik meşələrindən keçərək Xovil kəndində olmuşdu. Yazar öz əsərlərində bu kəndin eskizlərini çəkib, gözəlliyini vəsf eləyib və yerli sakinlərin qonaqpərvərliyindən söhbət açıb. Lerikdə gələn qonağa gözəl süfrə açılır və Lerik mətbəxinin ən ləziz təamları da həmin süfrəyə düzülür. Bölgənin mətbəxinə məxsus istənilən xörəyi yesəz, əmin olun ki, dadı damağınızdan uzun müddət getməyəcək. Lerikin özünə məxsus mətbəxi var. Burada bişən yeməklərin adı bir başqadır. Biz hal-hazırda Cəngəmiran kəndindəyik və Ülkər xanım, Şərqiyə xanım bizə burada hazırlanan şirin çörəyi pişirəcəklər. O çörəyin adı nədir və necə hazırlanır, onu indi bizə Ülkər xanım deyəcək. Ülkər xanım, salam. Salam, xoş gəlmişsiniz. Bizim Cənub bölgəsinin ən gözəl tamlarından olan biri də Zeyrən çörəyidir. Zeyrən çörəyi bizim nənələrimizdən bizə miras qalan bir əmanətdir. Biz də onu davam edirik. Bizim zeyrən çörəyimiz əsasən gəlin qızlar gəlin köçəndə onların sandığına qoyulur. Əvvəllər də nənələrimiz səyahətə gedəndə xurcunlara yığırmışlar ki, yollarda açsız qalmasınlar, çörəksiz qalmasınlar. Zeyrən çörəyi də gec xarab olan çörəkdir. Bugün biz də zeyrən çörəyi hazırlayarıq. Şərqiyə xanım xəmir yoğurar. Zeyrən çörəyin resepti yumurtadır, süddür, şəkər tozudur, yağdır, bir də un. Bu bir növ şirniyyatdır da, mən belə başa düşdüm. Xəmirimiz hazır olandan sonra biz bunu təndirdə pişirərik. Çoxları indi sobada pişirir, amma biz bunu nənələrimizdə miras qaldığı üçün biz bunu təndirdə pişirərik bugün. Şəriyonu kündəliyir, mən donu için. Bəri, naxış deyərik indi birazdan. Aha. Bu hazır versiyasıdır. Bu hazır versiyasıdır. Üstünə yumurta çəkilər, sonra da təndirə. Baxma ola. Buyur, bax. Birazdan bu təndirdə pişəcək. Olacaq qıpqırmızı. Cənub zonasının özünə məxsus zəngin mətbəxinə daxil olan Lerik rayonunda böyük yeməkləri mətbəxin əsasını təşkil edir. Bu bölgədə milli yemək kimi ləvəngi və pulovdan daha çox istifadə edilir. Lerikdə pulovun 100-dən çox növ var. İndi Elçin müəllim o növlərdən birini bizim üçün hazırlayacaq. Elçin müəllim, salam. Salamlar Elçin, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Həmçə siz gələsiniz. Çox sağ olun. Elçin müəllim, bugün nə pulov hazırlayacaq, daha doğrusu hansı növ pulov hazırlayacaq və bunun üçün bizə nə lazımdır? Biz bu günləri mərci pulovu hazırlayacağıq ördəklə, ləvəngi ördəklə də, içində ləvəngi olan ördək. Onun üçün bizə lazım olacaq turşu, istiyod, duz, qoz, mərci, dügi, bir də soğan lazım olacaq bizə.
Ləvəngini hazırlamaq üçün soğandan hazırlayırıq. Qoz soğandan. İstiyot duzuna, turşunu istiyot duzuna hazırlayırıq. Ördəyə çəkirik üstünə, içinə də çəkirik. Ördək 2-3 saat qalmalıdır turşu ilə, duzundan çəksin canına. Sonra hazırladığımız ləvəngini ördəyin içinə qoyuruq. 1 saat yarıma qədər pişir, sonra da götürüb. Verirsiniz süfrə. Süfrə, nə gözəl. Nə gözəl. Bu xanımlarımızın hazırladığı zeyrən çörəkdir. Ətri adam iştahı gətirəm, onu birazdan çayına içəcək. İndi isə Elçin müəllimin hazırladığı plovun dadına baxaq. Bu, mərci plovdur. Ördək və ləvəngi ilə. Ümumiyyətlə, ləvəngi cənub mətbəxinə məxsus təamdır. Burada onu çox gözəl hazırlayırlar. İndi onun dadına baxacaq. Və ördək. Ləvənginin xüsusilə dadlıdır. Lirikə gələndə mütləq mərci plovun dadına baxın. Sonra çox sağ deyəcəksiniz. Nuş olsun. Zirvələrdə qərar tutan Lirik öz gözəlliyi ilə hər kəsi heyran edir. Hətta bir qayda olaraq sərt keçən qışın vurduğu naxışlar da bu gözəlliyi poza bilmir. Burada qış aylarında bəzi dağlıq ərazilərdə temperatur mənfi 20 dərəcəyə düşsə də, yay fəsli mülayim isti olur. Qəribə təbiətə sahib olan rayonun havası hər kilometrdən bir dəyişə bilir. Liriki açıq təbiət muzeyi də adlandırırlar. Arxeoloji cənnət də, nadir yaşıl aptek də. Bütün bənzətmələr də bu diyara yaraşır. Lirik həqiqətən unikal təbiəti ilə öyünə bilən bir bölgədir. Rayonun Talışdağ silsiləsinin əhatəsində yerləşən ərazisi bənzərsizdir. Buraların gözəlliyini sözlə təsəvvür eləmək çox çətindir. Onu real olaraq görmək, duymaq, nəhayət kəşf eləmək lazımdır. Yerli sakinlərin isə hər görüşdə gülər üzünü görüb, xəşməş, yəni xoş gəlmisən kəlməsini eşidib, oradan elə xoş təəssüratlarla da ayrılacaqsınız. Liri hamı fəth eləyə bilməsə də, amma o hər kəsin ürəyini fəth edəcək bir təbiət gözəlliyinə sahibdir. Onu görüb heyran olmamaq mümkün deyil. Lirin seyrinə çıxsaz, əmin olun ki, ona aşiq olacaqsınız. Bunun da öz səbəbləri var. Liki çox havasatız, yaşamış bir ruh. Lirikin yaxşı havasatı var, təmiz havasatı var, təmiz yeməqi var. Lirikin insanları çox qonaqpərvərdir. Lirik uzun ömürlər diyarıdır, buranın gözəl havası var. Uzun ömürlər diyarı olan Lirikin qədim tarixi var. Lirikin dadlı, ləzzətli mətbəxi var. Lirikin saf insanları var. Lirikin qarlı dağları var. Lirik gözəl yerdir. Onun bir-birindən gözəl şəlaləsi var. Lirikdə 100 yaşı yaşamayan adamın günahı özündədir. Lirikdə deyirlər ki, cənnətin təsvirini yaradanda onun təbiətindən nə isə götürüblər. Nağıl kimi təbiət mənzərəsinə sahib olan lirik sizdə yalnız xoş təsirat yaradacaq. Yerli sakinlərin qonaqpərvərliyi, saflığı isə alqışa layiqdir. Odur ki, gəlin cənnətin daha bir parçasını Azərbaycanın cənubunda kəşf edin.